Salam, hər vaxtınız xeyir olsun dəyərli dostlar. Hər birinizi xoş gördük. Yenə də sizin suallara cavab vermək fikrindəyəm. Kifayət qədər suallar gəlir. Həm də olduqca ciddi, narahat edici, çox dərin suallar da gəlib. 61 sual çıxartmışam. İndi nə qədər bu yarım saatda gücümüz çatar, imkanımız çatar. Cavab verərik. Bəziləri rahat bildirir ki, çox danışırsınız, uzun danışırsınız, səbrimiz çatmır. Təbii ki, bizi səbirsiz eləyiblər, bizi axıra qədər səbrlə dinləməyə, nəticə çıxartmağa imkan veriblər. Uzun-uzun danışanlar da var. Mən də çalışacağım, bacardığım qədər qısa eləyim. Həm də oturmuş bir xasiyyətdir, onu biraz çətindir demək. Əvvəlcə deyim ki, çoxlu suallar verilir siyasi yönümdə. Bu hakimiyyət nə vaxt gedəcək, bu zülüm nə vaxt bitəcək, nə bilim belə. Bilsiniz, bizim kanal siyasi kanal deyil. Mən də siyasi müxalifət deyiləm. Siyasi müxalifət deyəndə mən hakimiyyət iddialı olan, hakimiyyətə gəlmək istəyən, o zümrədən deyiləm mən. Mən sadəcə bir vətəndaş mövqeyi ortaya qoyuram, problemləri qabartmağa çalışıram. Hətta jurnalist olsaydım da, olmasaydım da, yenə də gördüklərimi çatdırardım. Çünki insanlar var sosial şəbəkələrdə problemləri daima çəkir, yazır, qoyur. Yəni, o tək jurnalist olmaqla deyil, sadəcə bir iç ağrımı sakitləşdirmək üçün, dərdimi bölüşmək üçün bu problemləri həmişə qabartmışam. İlk illərdən həm qəzetimizdə, bütün rayonlarda reportaj yazanda, sosial problemlər olanda yazmışıq. İndi də yenə ona çalışıram. Hətta əsas işlərimi qoyub bununla məşğulam ki, insanlar heç olmasa müəyyən həqiqətləri bilsin, müəyyən qədər o gərginliyinə susa bilsin. Ona görə də o hakimiyyət dəyişəcək, dəyişməyəcək. O xalqdan asılıdır. Hakimiyyətin yürütdüyü siyasətdən asılıdır. Əgər iflas aparan belə deyim, planlar quracaqsa, siyasət yürüdəcəksə çox qalmayacaq. Yox, əgər xalqın rifahını təmin edəcəksə, islahatlar aparacaqsa, Qarabağımızı qaytaracaqsa, heç kim onu heç getməyini istəməz. Ona görə o gedişatdan onu proqnozlaşdırmaq mümkün deyil. Sadəcə olaraq indi çox gərgindir. Mən düşünürəm bugünkü vəziyyəti paralel yaparım 90-cı illərin sonları kimi. Bəlkə də hiss eləmirsiniz, bəlkə də adi baxırsınız. Təbii mən Qarabağ cəbhəsində demirəm. Ümumiyyətlə Azərbaycan olaraq 90-cı illərin sonlarındakı bir vəziyyət yaranıb. İndi bu hər şeyin yaxşıya getməsinə də səbəb ola bilər, hər şeyin darmadağın olmasına da. İndi biz də çalışırıq, indi o vaxtki ilə bu vaxtki elitar düşüncə və güc də həmən ki deyil, amma hər halda biz böyüdükcə, irəlilədikcə düşmənlər də böyüyür. Hər halda bacardığımız qədər həm mediada, həm digər müstəvilərdə çalışırıq ki, bu şeylərin qarşısı alınsın. Suallar çoxdur, oxuyaq bir-bir. Başınızı çox ağrıtmayayım. Bax, ən çox suallar gəlir, birləşdirdiyim suallar da var. Rusiyada qalan vətəndaşlarımızla çox xahiş edir, az qala yalvarıcı təzdə. Niyə, aysa bu müəllim, biz gələ bilmirik, charter reisi də açmırlar. Niyə, hökumətimiz bizim yanımızda deyil, burada yaşayış çətindir, yəni yardım da ala bilmirlər. Ona görə qayıtmaq istəyirlər vətənə, deyir, qalmışıq buralarda. Buna bir əlac varmı, nə edə bilərik? Hər halda bu səfirliyimizin, Polat Bülbüloğlunun başqa şeylərdən başı açılsaydı, imkan daxilində ona müraciət edərdiniz. Hər halda bunu ictimailəşdirmək lazımdır. Mən mediada da bunu bir neçə dəfə demişik, amma yenə də çalışarıq ki, xaricdə qalan, ümumiyyətlə yazılır. Onsuz da yazılır, qəzetlərdə də, saytlarda da bu barədə yazılır. Əncam çəkmiş artıq bu rəsmlərin işidir. Biz ancaq çatdıra bilərik, biz ötürücüyük, güzgüyük o barədə. Bəxtiyar Abbas hər dəfə maraqlı şeylə yazır, deyir, Azərbaycan cəmiyyəti siyasiləşməlidir. Həm təşkilati baxımdan, həm də marifçilik baxımdan. Bir şeylə razı deyirəm ki, siyasiləşməlidir. Əslində, Azərbaycan cəmiyyəti siyasiləşib kifayət qədər. Harada nə baş verirsə, episentrində olur, hadisələr izləyir, siyasi şeylər izləyir. Əgər bir il qabaq mənə siyasi çıxışlarıma 200-300 nəfər baxsa, indi eləsi var 40 min baxıb, 10 min baxıb, 20 min baxıb. Yəni bu artıq tək mənim müstəvimdən demirəm. Ümumiyyətlə, siyasi verilişlər, əgər hər gün yeni YouTube kanallar açılırsa, siyasi debatlar olursa,
demək ki, buna ehtiyac var, deməli, buna tələbat var ki, açılır, ona görə siyasi rejim. Təşkilatı baxımından da gərək biz öz çıxışlarımızda kimsə, belə deyim, lider səviyyəsində, liderlər, siyasi liderlər, müxtəlif təşkilatlardan olan onlar bu təşkilatı baxımından nəyi necə eləməyi gərək təlqin edirlər ki, insanlar da bilsin. Mariflənmə də bizim yaralı yerimizdir, yəqin ki, o da olacaq. Bizim kanalda elə marifləndirməyə əsas güc verir. Maya Xəllova yazır ki, biraz giləylənir Azərbaycanın hazırki durumundan ki, hərbi durumundan ki, gözləyirlər ki, erməni əlavə güc yığıb yeni təxribatlar törəsin. Yəni, deyir, hücumu ləngitməyə görə deyir ki, yəni bunu bir an tez başlamaq lazımdır. Tahirə Eldarova yazır ki, deyə bilməzsiniz, məmurlarda yaranmış böyük pul az gözlüyü xəstəliyi nə vaxta qədər davam edir. İndi bu mənə aid sual deyil, amma az gözün doyduğunu hələ heç kim görməyib. İbrahim Məmmədov, Rus agentləri ölkədə narazılıq, qarışıqlıq yaratmağa çalışırlar. Bu həmişə belə olub. Bizi Belarusun vəziyyətinə salmaq, prezidenti qubernatorla dəyişmək istəyirlər. Nə qədər ki, ölkədə Rus sevərlər, ermənilər var, sabitlik olmayacaq. Bunu hamı bilir. Sadəcə biz onları zərərsizləşdirmək üçün, sıralarımızdan uzaqlaşdırmaq üçün nə etmək lazım olduğunu bilməliyik. Nailə Şükürova, mən Kəlbəcərdənəm, özümün 57 yaşım var, ümidimi kəsmişəm ki, mən oraları bir də nə vaxtsa görəm ya görməyəm, amma sizə baxandan sonra az da olsa inanıram. İnanmaq azdır, hərəkət eləmək lazımdır. İnşallah, güman eləyirəm ki, görəcəksiniz, inanıram. Azərbaycan, Azərbaycan. Mən bir Rus politologdan eşitmişəm ki, əgər Rusiya Azərbaycana yol versə, Qafqazda erməni qalmaz. Yol versə, yəqin yəni, sərbəst buraxsa. Sərbəst buraxmaq istəmir, amma biz ona doğru gedirik. Yəni, hər il Rusiyanın ipləri biraz da qopur. İndi bax, son iplər qalıb deyə ölkəni qarışdırmaq üçün hər tərəfli, bütün heyətlə Rusiyanı Kremlin əmri ilə hərəkətə keçiblər. Hər tərəfli. Ona görə də neçə dəfə deyirəm ki, hər şey ola bilər. Diqqətli olun, panikalara uymayın falan. Yəni, bir də görsən, şərəfli bir insanı ləkələyə bilərlər, hamı da küyə düşüb, onun üstünə düşə bilər. Həmişə hər bir şeyi detallı şəkildə öyrənməlisiniz. Yəni, bilmədən hərəkət eləmək, tam eləmək olmasın. Səidə İbrahimova, salam Səbu müəllim, sizə iki sual vermək istəyirəm. Əgər bu hakimiyyət Qarabağ almaq istəyirsə, niyə Qarabağ deyənləri həbs edir? Haqlı sualdır. Bir də Qarabağ qadisi olan Tofiq Yaqublunun ölməzlığına oturmasına necə baxsız? Yəni, dünən, sırağa gün bu barədə çıxışlarımız olub. Hətta 11 sentyabr bürs proqnozunda da bu barədə danışmışıq. Yəni, fikrimiz oradadır. Aqibəti necə olacaq? Yəni, bu ölməzlığını dayandırmayıb. Qızı da bu günlərdə görüşdü. Dünən açıqlama verdi ki, görüşmüşəm. Ona görə vəziyyəti pisdir, yaxşı deyil. Yəni, bir balaca insaf olanlar onu buraxar. Ortalıqda da bir şey yoxdur. Yəni, bu qədər insanları, siz insanların əsəbi ilə oynamaq, bu qədər, yəni, jurnalistlərə təzyiq göstərmək, hətta niyə çəkirsiniz? Belə vəhşilik son qoyulmalıdır. Prezident birbaşa sərəncam verməlidir. Çünki mən düşünürəm ki, yenə də deyirəm ki, onu tutduran Ramiz Mehdiyev olub. Əgər oradan da onun zərərsizləşdiyini düşünürsünüzsə, onda Tofiq Yaqublunu çıxardı. Nə qədər ki, Tofiq Yaqublu içəridədir, demək ki, hələ ki, Ramiz Mehdiyev daha güclüdür. Mən konkret fikrim budur. Elə mitikdən də yazıb ki, təcrüb oldu, filan oldu, bəs bu necə olacaq? Mərhəmət Xan Məmmədov. Bir çox mənbələr yazır ki, noyabr ayı qaçılmazdır müharibə. Rus mətbuatı bizim bu müharibədə ucuzmağımızdan danışır. Yəni, bu mənada ki, biz dağlıq ərazi baxımından Türkiyə iştirak etsə, onlar bir cür döyüşlərdə PKK savaşlarda çox olublar. Onda bizim qələbəmiz mümkündür. Biraz qarışıq yazıb. Rusiya açıq şəkildə Qarabağda döyüş apara bilməz. Yəni, Türk ordusu qoşulduğu təqdirdə bizdə quru qoşunlarında, torpaq, quru savaşlarında Rusiya ömür boyu ucuzub türklərə. Elə son 10 ildə, 15 ildə də bunların şahidi olmuşuq. Yəni, Qarabağda da su yox, başqa formada döyüş
mərhələləri olmayacaq deyə, döyüş növləri olmayacaq deyə quru döyüş idi. Onda biz Qarabağı, nəinki Qarabağı, çox şeyləri əldə edə bilərik. Sadəcə bunlara kim mane olur? Ordu gəldi, hər şey yüksək səviyyədə, prezidentlər səviyyəsində və qəfildən bu dəqiqə geri sayımdır sanki. Biraz mənzərə dəyişir, biz biraz ayrı aspektdən də baxırıq, yanaşırıq. Ortaya bəzi suallar çıxır, o sualları da həll etməyə çalışırıq, ən azı sizlərə göstərməyə. Billura Xəlil yazır ki, kimliyinə nasıl olmayaraq kimsə kiminsə haqqına haramçılıq edirsə, Allah tərəfindən məhv olsun. Qarışlar da, qarış ümumiyyətlə çox yazırlar. Bu məmuriyyətdə yenə yazırlar ki, bu hökumət nə vaxt gedəcək? Bəzən hökumət də gedir, amma nəticə olmur. Ona görə mən biraz tək o deyil çıxış yolu. Şəlalə Hüseynova. Demək ki, biz ruslardan çıxışlarımız əsasən yazıb. Demək ki, biz ruslardan hələ də canımızı qutara bilməmişik. Təbii ki, inşallah Çar Rusiyası məhv olar. Bütün azərbaycanlılar haqları və torpaqları qayıtmalıdır azərbaycanlıların. Amin yazıb. Qayıtmalıdır. Biz malı məli sözü mən çox da xoşlamıram, amma qaytarmalıyıq, o da öz yerində. Amma nə eləməliyik, hərəkət eləməliyik, ən azı bax ətrafımızda olanları stimul verməliyik. Bu xalqı məhv aparan fikirlərdən biri də odur ki, boş şeydir, heç nə alınası deyil, getdi. Mən biraz bu çəkilişdən öncə də gənclərlə söhbət edirəm, deyir, boş şeydir, Rusiya güclüdür, Rusiya... Nə bilim, Azərbaycan əldən buraxmayacaq. Deyirəm, qıraqda durub belə deyim, insanlar ruhdan salırsız. Amma inam elə şeydir ki, bir ovuc adam böyük bir qüvvəyə qarşı da çıxa bilər. Amma belə deməklə, əslində ruslara xidmət eləmiş olurlar. Vətənpərvər araşdırmaçı yenə də yazıb, amma deyəsən sual deyil. Deyir, Qarabağ veteranı kimi müharibə zamanı şahidi olduğunuz hadisələrdən geniş bir video hazırlamağınızı istərdim. İmkan versələr, mən hökumət jurnalisti deyirəm, şərait yaradılar, amma çox çəkirəm. Niyə ki, yəqin ki, kanalımızda baxımsız Vətən Harayı, Qarabağ adlı playlistlərimiz var. Orada hər əsində bir 60-70 video var, amma yenə də çəkirik. Yaxın vaxtlarda yenə fikrim də var, gedəm çəkəm. Yəni, çox şeylər deyir, eşidirik. Belə yazır ki, yəni, Qarabağla bağlı videolarınızı izləmişəm, yəni yeni deyir şeylər çəkin, inşallah. Bizim o işimizin biri odur. Nisə Xəyyam, salam Səbubə, bilmək istərdim, görəsən bizim balalarımız da bizim kimi əziyyət çəkəcəklər. Görəsən sualına biraz yanaşma tərzi doğru deyir. Biz el eləməliyik ki, balalarımız əziyyət çəkməsin, bizim bu çabalarımız, mübarizəmiz, nə bilim, mücahidliyimiz ona görədir ki, bu gələcək nəsillər, övladlarımız əziyyət çəkməsin. Heç özümüz də əziyyət çəkməyik, amma əvvəlki əziyyətimiz, indiki əziyyətimiz sonra öz bəhrəsini versin. Amma oturaq görəsən belə olacaq. Görəsən artıq reallığı insan özündən uzaqlaşdırır o fikirlə. Səma Vəliyeva yazır, neçə dəfə yazıb, deyir, çox xahiş edirəm. Elxan Şükürovun oxuduğu mahnının fonunda NAR reklamına baxın, ora yazılıb Made in Armenia. Yəni, bilməm, bu doğru yazıb, hər dəfə sual yazır, mən də tapa bilmirəm. Deyirəm, o linkini açsın, bir baxaq görək haradadır. Deyir, baxın, elə adını yazın çıxacaq, adını da yazırıq çıxmır. Ona görə deyir, tədbir görürsün. Əgər elə bir şey varsa, linkini atın, biz onu dərhal bir gün ərində sizə söz verəm ki, onun, əgər bu Azərbaycanda yaşayırsa, Azərbaycanda oxuyursa, o Made in Armenia yazılıbsa, onu bir günlük şeydir, bir saatlik məsələdir ki, onu sildirək, ləğv edək. Amma elə hər gün yazır ki, biz baxın, Elxan Şükürov kimdir bilmirəm. Əvvəl düşündüm, bəlkə İlxan Şirinov, amma o İlxan Şirinov daha oxumur mən bilən. Amma o İlxan Şükürov kimdir? Əziz izləyicilər, əgər siz tapa bilərsiniz, elə bir şey görmüşsünüzsə, buyurun, mənə göndərin, biz onu bir günə həll edəyərik. Əgər Azərbaycanda kimsə Made in Armenia yazılan bir fonla oxuyursa, yerindəcə onu həll edəyərik. Moon Devil, çox istərdim Misir ehramları ilə bağlı fikirlərinizi bölüşək, deyirlər Misir ehramlarının piramidana tikilməsində UNO-ların, yəni Uçan Naməlum Obyektlərin köməyindən istifadə olunub, sizcə nə qədər realdır? Bu, biraz mövzudan biraz uzaqdır. Ümumiyyətlə, yaxın vaxtlarda dünyanın 7 möcüzəsi adlı silsilə
videolarımız olacaq. Onun elə ən birincisi Misir piramidaları haqqında olacaq. Çünki 7 möcüzədən ən qədimi və bugün qalan yeganə möcüzədir, belə deyək. Amma hər bir şeyin elmi göstəricisi də var, reallığı da var. İnsan dərk eləmədiyi şeyə möcüzə deyir. Əslində mən həmişə deyirəm, möcüzə deyilən bir şey yoxdur. Sadəcə elmin, texnikanın anlaya bilmədiyi şeylər var, amma Allah Taala heç bir şeyi elmsiz yaratmıyor. Bu da daşlar da tikilib, sadəcə deyirik ki, görəsən o vaxt bu indiki kranlar o daşı qaldıra bilmirsə, o vaxt o neçə 100 metr yuxarılara o daşlar necə qalxıb, hansı yolla qalxıb. Amma sizə nəzərinizə çatdırım ki, bizdən qabaqki sivilizasiya olan Atlantidada planetlər arası uçuş həyata keçirilirdi. Yəni bir planetdən başqa planetə. Sadəcə ola bilər yer kürəsində kataklizmlər baş verib və iflasa uğrayıb, hər şey məhv olub, dənizin dibinə gedib, birisi də materiklər, qitələr olub ki, dənizin dibinə gedib, tək Atlantida yox, Lemuriyalılar, Mu qitəsi olub, türkcə danışıb, özü həmin Mu qitəsi, hətta Atatürk də ora ekspedisiya göndərmişdi ki, araşdırsınlar. Yəni belə, yəni həmin dövrə də düşə bilər ki, yəni kosmos uçanlar onu eləməyi daha asandır. Yəni, o barədə danışacaq. Arzu Kərimova, Səbu bəy, mən bircə onu bilmək istəyirəm ki, yenə belə karantin olacaq, yenə hər yer bağlanacaq, yenə hamı evdə qalacaq. Az inanıram ona, artıq hökumət də yardım edə bilmir. Həm də artıq bəzi nüanslar, bəzi gizlinlər, yalanlar üzə çıxdığına görə inanmıram. Bəzi ölkələr siyasi məqsədlə, bəlkə ölkədə insanların narazılığı qalxar, dərhal sərt karantin rejimi eləyər. Heç onu da inanmıram, onu saxlaya bilərlər. Çünki artıq insanların pulu parası yoxdur. 190 maddə dediklərini vermirlər. İşlər getdikcə ixtisar olur. Bu tərəfdən də Ramiz Mehdiyevin dəstəsində olanların işlərini tamam bağlayırlar. Məsələn, Kaspi qəzetini saxladılar. İndi o Əli Həsənovun yoldaşına aid olsa da, axı orada işləyən jurnalistlər də var. Onların günahı nədir? Artıq işsiz qaldılar. Yeni işdə işə getmək də yoxdur. Özüm mənim ikili mediada iş axtaram, televiziyalarda filan yer yoxdur. Yəni, alınmır. Siyasi məqsədli də imtina ola bilər, amma başqa şeylər də. Yəni, əsas reallıq odur ki, iş yoxdur, heç kim tapa bilmir. Ona görə inanmıram, karantin yenidən salarlar. Anar Qasımzadə, salam Səbu bəy, dərdimiz tək Qarabağ deyil, bütün insanlar acınacaqlı həyat sürür. Valla, hamı bezib, tək ki, Qarabağ alınsın. Görürsünüz, siz ən yaxşı güzgü budur. Mən örgətmirəm, mən tanımıram bunlar kimdir. Özünüz YouTube kanalında, rəy yerində də görürsünüz. Müxtəlif sahələrdən, müxtəlif bölgələrdən insanlar yazır. Tək mənə yazmır, başqa o müstəqil kanallar var, YouTube kanalları. Ora nələr yazırlar, hansı faciələr yazırlar, dəhşətli bir hallardır. Yəni, ölkənin güzgüsü budur. Yəni, təkcə AzTV-nin göstərdiyi Azərbaycan deyil bura. Əsas onu göstərmədiyidir. Gözünün qabağında problem olur hamının. Gəlir çəkir, amma onu elə təqdim edir ki, dəhşətli bir şey. Efirə də bizi çağıranda, canlı yayma olmayanda problemlərdən də danışır. Problem yerini çıxardır, ancaq o yaxşı tərəflərini saxlayıb verirlər. Haqlı olaraq bəzilər də deyir ki, bəs niyə filan-filan şeylərdən demədiniz? Deməli, televiziyada qorxduz demək. İndi gəl subut elə ki, bunu özləri kəsib. Sonra görək nə başqa suallar da var. Deməli, Məzahir Gülalı yazır, Səbu bəy, millətin susqunluğunun səbəbi barədə danışın, lütfən millətə elə bir kaldun ediblər, yəni tilsim ediblər. Məzahir bəy, qətiyyən razı deyiləm, susqun millətin bu qədər siyasi dustağı olmur, susqun millət bütün günü, gecə gündüz çalışıb etiraz səsini ucaqdırmır, susqun millət bir generalın qətlinə görə, şəhid olmasına görə 10 min, 100 min çıxmır təkcə Bakıda, bu bölgələr filan, bu belə deməyin, o adam millətin əleyhinə, milləti aşağılayan tərzdə danışar ki, millətdən yuxarıda dursun, elə bir adam da hələ dünyaya gəlməyib ki, millətdən bütün millət o toplumunla yüksəkdə dursun ki, onun qüsurlarını görsün, kimsə deyir, millət yatıb belə çıxır, sən bir dənə oyaqsan da, sən bircə sən oyaqsan hamının yatdığını görürsən, o zaman düş qabağa, aid insanları. Heç özü elə onu deməyin özü yatmaq deməkdir. Əksinə mən deyirəm, cəmatımız o qədər yuxusuz qalıb ki, əslində biraz da yatıb dincəlməlidir. Çox ayıqdır bizim millət.
suskunluq siz nəyə deyirsiniz? Tək-tək danışıb. Sabah tutaq ki, mən bu çıxışıma görə məni həbs eləsələr, görə siz nəyə edəcəksiniz ki? Nəsə eləyə biləcəksiniz? Onda başlayırsınız. Deyin də düşün. Düşün tutaq ki, küçələrə deyin ki, bu adamı niyə tutursunuz? Onda suskunluq eləyəcəksiniz. Burada yazmaq asandır. Yəni, mən açıq deyirəm, kimsə xətrinə demək üçün demirəm. Reallıq budur. Deyə bilirsən, birbaşa de. Birbaşa gəl, dəstək ver. Amma olmur. Eləmirlər. Deməli, bax, sizin öz irad bildirirsiniz. Özünüz eləyirsiniz. Birinci özündə eləmək lazımdır. Mən, məsələn, şəhzən bacardığım qədər gedirəm. Tovuzada karantinə görə buraxmada Qarabağ döyüşlərində iştirak elədim. Aprel döyüşlərini getdim, çəkdim başqa, hətta Qarabağa yürüşü getdim, çəkdim, insanlar gedirdi Qarabağa yürüşü, bizim polislər onları döydü, vurdu, qovdu, alınmadı. Başqa bir etiraz aksiyası olur, yığıncaqlar olur, toplantılar olur, neçə yerə bölüm tək başına, amma bacardığım qədər xəbərim olanları öncədən gedirəm, çəkirəm, işıqlandıram, tək biz sponsorlu yaxud da hökumət yönlüdür, elə ki, əlimizdə yaxşı kameralar olsun, jurnalistlər olsun, hərəsini bir tərəfə göndərək, müsahibələr ala. Oturmuşuq evdə, bu iş yeri filan bağlı olduğuna görə oturub burada danışırıq. Yəni, o irad bildirməyi saxlayın, elə bizi məhv edən odur. Solmaz Əfəndiyevə, Türk dünyası sözün həqiqi mənasında böyük təhlükə ilə üz-üzədir. Əzəli və əbədi yurt yerlərimiz olan Qarabağın erməni vandalizminin işğalından təmizlənməsində məkirli və ikili standartlarla məşğul olan Rusiyanın planları haqqında nə deyə bilərsiniz? Rusiyanın bu ikili oyunları nəyə hesablanır? Rusiya ikili oyun oynamır. Birli oyun oynayır, açıq-aşkar. Sadəcə bizi yatıstırır güya, amma biz də yatmırıq. Bizi yatızdırıb o tərəfə kömək eləməkdir. O da gördüyünüz kimi alınmır. Sonra Esma yazıb, bəlkə də Esmuradı. Esma Həsənova. Mən siyasətçi deyiləm, amma vətənimi, millətimi, torpağımı, ən əsas da bütün dünyada yaşayan Türk millətini çox sevirəm. Mənim uşaqlığımdan arzum budur ki, Turanı quraq. 63 yaşım var. İnşallah bu nə vaxt olacaq? Rusiya yəqin ki, tezliklə dağılacaq. Bu mənim ən böyük arzumdur. İnşallah Turan var əslində. Sadəcə onu birləşdirmək lazımdır. Bak, görsünüz, xalq var, millətimiz var, vətənimiz yaralı da olsa var. Demokratiya yoxdur. Yəni, millət yerindədir. Yəni, bu Turan xəritəsində də var, Turan xəritəsindəki türklər də var. Sadəcə bunu birləşdirmək lazımdır. Əlaqələri dərinləşdirmək lazımdır, imkan vermirlər. Mən neçə dəfə demişəm, televiziyalarımız Özbək, Türkmən, Qırğız, nə bilim, Qazaq filmlərini verməyə icazı vermirlər. Ayda bir dənə limit var. Hansısa bir televiziya iki dəfə ya üç dəfə ya bu bir ölkənin Özbəyin ya Türkmən filmini verərsə, o kanala ən birinci ilk növbədə reklamları kəsirlər. Reklamsız da televiziya ölüb, cansız meyit, canlı meyitdir belə də, heç nə eləyə bilmir. Ondan sonra televiziyanın özünü darmadağını eləyirlər. Space-in aqibətini görürsünüz, nə vəziyyətdədir. Yəni, görürsünüz, nə var, nə var, biz o mədəniyyəti bilməyək, o dili bilməyək, bizim kimi danışan türkmənlərdən gör nə qədər uzaq, heç təsəvvür yoxdur ki, biz onların hətta pulu da manatdır. Amma təəssüf ki, alınmır. John Mike Maklin, John Maklin yazıb ki, bir nəfər mənə deyib ki, nə qədər ki nəs ulduzu göydə görünəcək, dünyada iblisanə fəsadlar baş verəcək, belə bir ulduz varmı? O adam mənə göstərmişdi o ulduzu, təxminən gün batan tərəfdə, bu cəfəng şeylərdir. Nəs ulduzu, nə bilim, belə şeylər yoxdur. Mənasız, əhəmiyyətsiz bir şeydir. Ulduz, o ulduz göydə var, iblisanə qüvvələr. İblisanə qüvvələr ulduzla deyilir, həmişə olub, sadəcə güclənən vaxt olur, güclənməyən vaxt olur, zəifləyən vaxt olur. Ona görə də zərdüştülük də bütün dini kitablarda, hətta Qur'an-ı Kerimdə də göstərilir ki, dünya şər və xeyrin mübarizə meydandır. Qiyamətə qədər bu davam eləyəcək. Sonra çox suallar var, deyəsəm çatdıra bilməyəcəm. Radə Surabova yazı ki, çox maraqlıdır bu millətə, bir gün ağlayan gələcək bu dövlətə.
çox pis durumdadır bu millət. İstefaların nəticəsi nə olacaq? İstefa verərlərsə düzəlməyə verirlər, amma deyir düzəlməyə doğru heç nə görünmür axı. Siz bunları bilirsiniz, amma açıqlama vermirsiniz. Niyə? Mən nə demişəm ki? Mən bundan qabaq çıxışların hamısında demişəm. Hamısında dedim, bir vaxtlar dedilər korrupsiya nədir, Əli İnsanov çıxdı, yerinə Oqtay Şirəliyev gəldi, dedilər düzələr, heç bir şey düzəlmədi. Misir Mərdanov getdi, digər gəldi, daha betər oldu. Bugün də bir məsələn Ramil Subov'un vaxtında polislər insanlara qarşı çox nadürüstlükləri eləyiblər, vəhşiliklər eləyiblər, dəyişdi, təzəsi gəldi, indi ondan da betərdir. Yəni, hamısı bir-birindən betərdir. Mən deməmişəm ki, istefanın xeyri var, çox var. Sistemin özü kökündən islahatlara getməlidir. Başqa variant yoxdur. İslahat, demokratik, yəni xalqla hesablamaq. Xalqın, özlərini xalqın çobanı yox, xalqın qulu hesab eləməlidir. Nə qədər ki, onu özlərini çoban hesab edirlər, qarşı durma da olacaq, vəziyyət düzəlməyəcək. Nicat Yusifli yazır, boş danışıqlar xoşlamıram, bir iş görmək lazımdır. Yuxarıda oturanların hamısı ermənidir, ona görə birlik lazımdır, milləti birləşdirmək lazımdır. Hamısı yox, biraz o təqqir çıxır. Yəni, erməni xislətlilər də hətta o qədər çox deyil, amma hər halda o bir ovuc olan o erməni-rus tərəfdarları çoxdur. Faciəmizdir də bizim. Təsəvvür edin ki, biz deyirik ki, başımızın üstə duran erməniləri təmizlənmək lazımdır. Təmizləyirlər, amma zəif təmizləyirlər. Çünki hakimiyyətlə xalq vəhdət təşkil edib bu işləri görməlidir. Xalqı bir qırağa tullayıb, ona rəyyət kimi baxıb, özlərinə seyləyəndə görsünüz, alınmır. Səadət Qaziyeva, salam, Füzul rayonunun Əhmədalılar kəndində neçə illərdir dağılan evləri deyirlər, bərpa edəcəklər, amma heç eləmirlər. Bunu da işıqlandırmanızı xahiş edirəm. Tək Əhmədalılar kəndində yox, Füzulun çox kəndlərində belə hallar var. Mən özüm arada gedirəm, amma olmur. Yəni, tək Füzulidə də yox, Azərbaycan hər yerində. Çünki dövlətin ayırdığı pulu, dövlətdən ayrılan pulu ciblərinə qoyub, yeyinti ilə məşğuldular. Öz ciblərinə xərcləyirlər, amma onu eləmirlər. 100 minin 1 manatını, 2 manatını xərcləyirlər. Leyla Abbasova yazır, Qarabağın azadlığı ermənilərin məhvindən sonra olacaq. Allah qoysa, inşallah, o gün yaxındadır, ermənilər bunu bilsin. Qulaq asan ermənilər, bilin bunu. Amma Qarabağ azad olmalıdır ki, həmən paralel olaraq bunlar getməlidir. Sonra Günara Fərhadova, salam Səbun müəllim, Shakespeare deyib, bu dünya bir səhnədir, hər gələn rolu oynayıb çıxır. Mən görəm ki, bu rolda Azərbaycan baş roldadır, bu faciəvi serial uzun çəkəcək. Prezident Rusiyadakılara, bu artıq ikincidir. Keçən dəfə demişdilər ki, kimsə yazmışdı ki, prezident Rusiyadan qorxmur, sadəcə olaraq oradakı vətəndaşlarımıza görə çox da hərəkət edə bilmir. Bu da yazıb, prezident Rusiyadakıları düşünsəydi, sərhəddə qalan millətimizi düşünərdi. Azərbaycan baş rolda deyil. Dünyada başqa proseslər gedir. Dünya bir oyundur. Hər bir yanaşması var. Shakespeare ilə yanaşır. Mən başqa cürə yanaşıram ki, insan ancaq yer kürəsində bəndəlik qazana bilər. Başqa elə bir yer yoxdur. Gəlmişik bura, indi ömür karvanımız 50 il olur, 100 il olur, 60-70 il gəlir. Burada o mərhələni keçib gedirik. Mərhələni keçib, gedib yenə Allaha qayıdırıq. Günahımıza, sababımıza görə orada mənzillərə bölünürük. Ya ağ mənzilə gedirik, ya qara mənzilə. Ona görə rol filan, elə yanaşan da var. Kimsə bu dramaturq olub teatr kimi baxıb. Bir kimsə, nə bilim, dəryada balıq kimi baxır, yenə onun öz işidir. Yenə davam edərik, kaset belə deyək, diskimiz də olsun. Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Sizə söz verdiyim kimi 7 əsrdən çox yaşlı olan bir ağac haqqında danışmaq istəyirəm. Vaxtınızı çox almadan birbaşa o ağacı göstərmək istəyirəm. Bəli, söhbətimizə davam edək. Balaca bir anons verdim ki, mən də bir çay içim. Suallar hələ də demək olar ki, yarısı qalıb. Nadir Abdullayev yazır, salam Səbu bəy, 2021-ci ildə karantinlər olacaq mı? Ya
olacaq yoxsa normal həyata dönəcək? Hər bir də onu demək istəyirəm ki, gələn il qıtlıq, bahalıq çoxmu olacaq? Valla bu bizim işimiz deyil. Mən Allah deyiləm, peyğəmbər deyiləm. Sadəcə olaraq biz istiqaməti göstərə bilərik. Karantin haqqında hər dəfə deyirəm. Yəni baxanlar artıq o barədə sual yazmır artıq. Ən azı son bir ayın videolarına baxın. Orada danışmışam dünyada bir daha təkrar edirəm. Yəqin ki, axırıncı dəfə təkrar edirəm ki, dünyadakı güc mərkəzlərinin iki qütbün arasında gedən savaşın nəticəsində bu pandemiya şousu, tok şousu ortaya atılıb. Onların savaşı nə vaxt bitəcəksə, onda da bu karantinə yox deyiləcək. Bəzi ölkələr, hakimiyyətlər öz siyasi ambisiyalarını həyata keçirmək üçün biraz da karantindən özlərinə uyğun şəkildə istifadə edirlər. Məsələn, insanlar qalxmasın deyə sərt karantin rejimi qoyurlar, halbuki heç ona ehtiyac yoxdur. Nə bilim, bəzi insanları maska bəhanəsi ilə siyasi fiqurları guya maska taxmayıb, guya polisə tabe olmayıb, karantin rejimi pozub, belə-belə müvəqqəti, aylıq həbs eləyib zərərsizləşdirirlər. Bunu artıq biz proqnoz verə bilmərik. İkincisi, qıtlıq, bahalıq, onu yenə də idarə etmə strukturları bilər. Bilirsiniz, ilin bir astroloji cəhətdən ümumi deyilir, təcrübəyə əsaslanaraq, belə deyim, statistikaya əsaslanaraq, məsələn, öküz ilidir, deyirik, gələn il öküz ilidir, deyirik, adətən belə deyirlər ki, bolluq olacaq, qoyun ilidir, öküz ilidir, at ilidir, belə deyirlər, bolluq olur. Ama bu ildə bolluq demişdik. Ama nə olsun, bolluq oldu, ama insanlar pandemiya ucbatından pulsuz qaldılar. Adam tanıyıram ki, bugünə qədər bir qarpız alıb yiyə bilməyib, çiyələk yeməyib. Çünki imkanı olmadı, elə ancaq çörək, gündəlik tələbat mallarını almağa ancaq gücü çatdı. Çox çətin durumda oldu cəmaat. Ona görə də onu proqnozlaşdırmaq olmur. Yəni, astroloq deyəndə, astrologiyanın məşhur olmaq deyəndə elə hər suala cavab verilmir ki, mənim öz iş yerim bağlıdır. İndi mən durub onu necə hesablayayım ki, nə vaxt açacaqlar? Keyflər nə vaxt istəsə, hündür mərtəbəli ofislər deyir işləməməlidir, işləmir heç harda. Mən nə bilim onu necə, onu hesablamaq olmur. Yəni siz biraz o cür yanaşmayın, xahiş edirəm. Jalə Əliyeva yazır, hörmətli Səbu müəllim, ən əsası bu il və 2021-ci ildə müharibə gözlənilirmi? Bir də sizdən bir xahişim də var, bürclərin iş həyatı ilə bağlı. Bürclər barədə keçən dəfələrdə dedim, nə var işimiz açılar, canlı yayım olar, inşallah. Onu da sırf bürclərə ait, çünki onun üçün mən kompüteri, bilgisayarımı açmalıyam, orada verdiyiniz sualların göstəricilərini, belə deyim, ayaq üstü də olsa hesablayıb ona nəzərən deməliyəm. Bürclərin iş həyatı fərdlərə aiddir, bürclərə yox. Ümumi istiqamətlər amma demək olar. Müharibə də yenə bizdən asılı olmayan bir şeydir. Siz bax, 2020-ci ildə mən astroloji cəhətdən hesablamışam ki, bu il Azərbaycan və Ermənistan arasında müharibə, Qarabağ savaşı, Qarabağda hər hansı hərbi əməliyyatlar olmayacaq. Belə bir proqnoz var. Amma Ermənistanla Azərbaycan hakimiyyətinin iradəsini, hakimiyyətinin astroloji strukturunu hesablayıb bunu deyirəm. Bəlkə Türkiyə gəldi Azərbaycandan müharibə elədi, yaxud da Rusiya orada qızışdırdı. Artıq o amilləri mən nəzərə ala bilmərəm. Ona görə ola bilər bu ildə olsun. Ola bilər, bax, mən burada danışa danışa cəbhədə müharibə başlasın. Onu biz bilmirik. Yəni bu astrologiya heç də hər şeyi əvvəlki yoldaşa cavab verdiyim formada sizə də eyni şey deyirəm ki, hər şeyi heç də astrologiya hesablaya bilmir. Gülnara adı bir xanım yazır ki, dərdimiz Qarabağ dərdidir. Müharibəsiz ala biləcək mi öz torpaqlarımızı, lənətə gəlmiş mənfur düşmənlərdən? Müharibəsiz məncə artıq alınmır. Müharibəsiz olar, 5 rayon qaytarlar, gərək Qarabağa, ötən dəfə dedim, müstəqillik verək, Azərbaycandan belə vidalaşaq, Azərbaycandan qopardaq. Ondan sonra da Laçın dəhlizi qalmaqla Laçın və Kəlbəcəri qaytarlar. Ermənilər bu iddiadadır. Yəni bizə deyir Qarabağ lazımdır, Qarabağı götürmək. O da ki, biz eliyəsi deyirik. Yəni müharibəsiz ancaq belə mümkündür, torpaq itkisi ilə. Xatirə Ağayeva. Salam Səbu müəllim, mən hər şeyə dözürəm, dözərəm də, ancaq bu gənc şəhid olan balaları görəndə dözə bilmirəm. Yaşamaq istəmirəm, qəhər boğur məni. Bu müharibə nə vaxt sonucu olacaq?
nə zaman haqq yerini tutacaq, axan günahsız evlatların qanı nə vaxt alınacaq? Mən düşünürəm ki, yaxın illərdə, bəlkə aylarda bu sualınıza özünüz, sualın cavabını özünüz görəcəksiniz. Saxta imzadı, ona görə adını çəkmirəm, deyir. Səbu bəy, salam, bilmək istəyirəm ki, Azərbaycan xalqı nə vaxt insan kimi normal yaşayacaq? Bu yaşamaq deyil vallahi, insanların azadlıqlarını əllərindən alıblar. Elə bizim məramımız, amalımız, xəttimiz odur ki, bax, bunları çatdıraq. Nə vaxt sualına heç də havadan cavab vermək olmur. İnsan öz azadlığını təmin etmək üçün, mən həmişə belə sual verəndə deyirəm, siz nə eləmisiniz, sən nə eləmisən ki, bax, bu insanlar bu durumda olmasın. Murad Muradov, Azərbaycanlıların içinə düşmüş nadürüstlük virusu nə vaxt azalacaq? Bu artıq təqqirdir, ona görə də Murad Muradov, xahiş edirəm, bir də belə deməyin, hətta sizi kanalımıza baxmağa həsrət də qoya bilərik. Azərbaycanlı, mənim içimdə virus olduğunu siz ispat edə bilərsiniz, yaxud da mənim dostlarımın, yaxud da tutaq ki, Sumqayıtda, Gəncədə, Lənkəranda olan Azərbaycanlı, Xaçmazda, Qubada, nə bilim, İsmaillıda, Qaxda, Zakatalada, Gədəbəydə, siz deyə bilərsiniz, olan içində virus var. Bu artıq sizin primitiv yanaşmanızdır, sizin milləti sevməməyinizdən irəli gələn bir şeydir. Deyir, 10 ildir xaricdəyəm, əvvəllər 10 tanıdığının 8-i dürüst idisə, indi əks olub, kim kim aldadır. Bu da səhv yanaşmadır. Psixologiyada belə bir fikir var ki, oxşar-oxşarı çəkir. Demək, sizin auranız, sizin enerjiniz bunu təqqir kimi qəbul eləmir. Deməli, o cür, niyə o cür adamla sizin ətrafınıza toplaşır? Heç olmasa deyin ki, son zamanlar insanlar niyə belə olub, biraz mənim ətrafımda olan, yenə də insanlar deyə bilməz, mənim ətrafımda əvvəl belə idisə belə. Niyə? Mən həmişə iki nəfərin arasında problem olanda deyirəm, bu bir tərəfli heç vaxt dura bilməz. Bu məntiqlə də doğrudur. 5% də olsa, nə bilim, 20% də olsa bu şikayət edən tərəfin də günahı var. Niyə? Niyə məhz mənim qarşıma çıxdı bu şeylər? Niyə məhz mənə qarşı bunu elədi? Demək, siz ona zəmin yaradırsınız. Sizdə hansısa bir his var, duyğu var, düşüncə var, niyyət var ki, məsələlər çıxır qabağınıza. Bunu xahiş edirəm. Yəni ki, həyatınıza bir nöqtə olar ki, bir də belə deməyəsiniz. Azərbaycanlı bir fikirləşin, sözü deyəndə fikirləşin. Biz burada canımızı fəda edirik millətin vəhdəti birliyi üçün. Haradasa indi kimsə sizə bir 5 manat pul atıbsa, nə bilim, neyinibsə deyə bilməz. Mən həmişə deyirəm, tutaq ki, lab öz rayonumuz deyəm, tutaq ki, mən tərtərdən 5 nəfər tanıram, 5-i də əclafdır. Mən yenə deyə bilmərəm ki, tərtərlər əclafdır. Yaxud da, nə bilim, Göyçaydan 10 nəfər tanıram, onu da qızıl kimi adam. Yenə deyə bilmərəm ki, bütün Göyçaylılar qızıl adamdır. Bu da ona bənzər bir şeydir. Xahiş edirəm, bu danışanda biraz o millət mövhumu. Bu millət imperiyalar yaradan millətdir, dövlətlər yaradan, nə bilim, 100 minik qoşunları məhv edən bir millət olub, nə bilim, sürgünə məruz qalan, direniş göstərən, milli mənliyini qoruyan bir millət olub, siz durub hansısa bir məqamı, 7-8 nəfər hansısa bir işdə işiniz çəp gəlib, durub siz bütün Azərbaycanlılar deyə bilməzsiniz. İlqar Məmmətli yazır, mənə elə gəlir ki, gələn il öküz ilində erkən prezident seçkilərinə gediləcəkdir. İndi siz elə deyirsiniz, amma mən hələ hesablanmamışam 2021-ci ilin astroloji proqnozlarına, ona görə bir söz deyə bilmərəm. İndi mənə elə gəlir, mənə də çox şey elə gəlir, amma indi görək. Tahirə Cəfərova, salam Səbu müəllim, prezidentimiz bu ilin sonuna kimi özündən razı olan ölkənin puluna özlərinə villa, restoran, biznes quran və s. kimi talan edən yarasaları təmizləyəcək görəsən? Tək millətə xeyir olsun. Kimlərin, Əli Həsənovun milyardlar üzə çıxdı, kimlərin bugünlərdə Həmkarlar İttifaqı Konfederasiyası deyəsən, onun rəhbərini də araşdırmağa başlayıblar ki, hələ ilkin olaraq bir məsələdən deyəsən, üzvül yaxından 10 milyon qatlayıb qoyub cibinə 10 çıxardılar, amma onun xalqa verilmir. Büdcəyə də verilmir, yəni ki, şəxsi zəmində toplanır. Bilmək, indiyə qədər çoxlarından olub, hansının bir cəmata bir xeyri deyə, bir icra hakimiyyətindən yalan gerçək, orasını bilmirəm, müsadirə olunan o boyda pulu, o 190 manat ehtiyacı olan yardım edən birinə versəydilər, birilərinə versəydilər, onu da deyərdi cəmat.
bizə də bir xeyri var. Bəzilər sadə lövhcəsinə inanırdı ki, yeni neft yatağı, qaz yatağı tapılıb, bu büdcəyə xeyirdir, amma heç bir şey dəyişmir. Nadir Ətəmov yazır ki, Səbu bəy, suallara cavab verirsiniz, sağ olun, xahiş bir qədər qısa və konkret danışın, bəzən axıra ki, bu qulaq asmaq imkanı olmur. O səbrimizdən asıldı. Mənim üslubum budur, qardaşlarım. Üslubum budur. Mənim tez tələsik, emosional, qışqırıb danışmaq yox. Çalışdım, biraz aydınlıq gətirəm. Hələ dərinliyinə varma. Siz elə suallar olur, cavablar beynimdə fırlanır, amma səthi cavab verirəm bəzən. Alisa Mansimova. Alisa Mansimova deyə, salam Səbu mənim, biz nə vaxt öz normal, xoşbəxt həyatımıza qayıdacağıq? Nə vaxt bu oğru tutdular, oğurladıkları mülkləri, bu oğrular oğurladıkları mülkləri xalqa qaytarıb gedəcəklər, bizim haqqımızı özümüzə qaytaracaqlar. Kimsə ac gözlü yerirsə, kimsə harınlayıb, məmuriyyətdən gedir söhbət, var dövlət yığmağa həvəslidirsə, heç vaxt öz xoduna getmir. Öz xoşu ilə heç ara getmir. Bəzən deyirlər ki, buna bax, 5 dənə villası var, 11-ini ver kasıblara. Məyər o kasıbı fikirləşir ki, 11-ini versin. O xəttə olan adamların elə addım atacağını gözləmək sadə löflükdür. Buna niyə inanırsınız ki? O, hər rayonda istəyir bir villası olsun, hər ölkədə istəyər bir villası olsun. Gəldikcə gəlsin, o siz az göz bəlkə də həyatda görməmsiniz, o harınlamış az gözdür. Mən adam tanıyam, məmur uşaqlarıdır, nə bilim, belə deyək də, səhər yeməni Londonda yer, oradan uçur Avstraliyaya, gün ortanı orada yer, axşam üçün İstanbula kofesini, qəhvəsini orada içir. Bu hamısı bizim pullardır. Mən bir qırıq kameram var, məsələn, onun əvəzinə elə mənə daha çox pul çalsa, daha yaxşı olar. Canlı yayın verirəm, daha belə keyfiyyətli, nə bilim, başqa cür eləyəm, amma çox ağır şəraitdə danışırıq. Hamısı mənim, sənin, digərlərinin puludur ki, onlar o haramı nuş eləyib yeyirlər. Cəzanı Allah da verir, amma biz biraz, heç olmasa bir 30% biz etirazımızı bildirməliyik ki, 70% Allah taala cəzasını versin, amma oturmaqla bir şey də olmur. İradə Babayeva yazır ki, İmam Məhəmməd Baqir əleyhissalamdan hədis var ki, Azərbaycanda elə bir alov qalxacaq ki, qarşısında heç nə tab gətirməyəcək. İnşallah qoy olsun, tez olsun. Azərbaycanın adını çəkməyib İmam Baqir əleyhissalam. Məkan kimi, düzdür, deyirlər, sahabə zamanında ordusu Azərbaycandan olacaq. Amma bir oturuşmuş bir dəqiqlik yoxdur. İnanıram, yəni Türk irqi də Allahın ordusudur. Burada Türk məkanıdır daha çox. Ona görə inanmaq olar. Amma belə biraz mücərrəd sualdır. Onu mən bilə bilmərəm. Onu yaxşı olar ki, din xadimlərindən soruşun, cavab versələr verirlər. Yenə də adın çəkmirəm, bir nəfər yazıb. Çünki saxt imzadı, Əndirabadi xarici imzadı. Bir sual yazıb. Nəsə, masonlardan filandan yazıb. Onun cavabı yoxdur. Yəni, ortalıqda gəzən söhbəti. İkinci sualı budur ki, deyilənə görə ay sünnidir. Orada yad planetlilərin bazaları yerləşir. Bunlar nə dərəcədə doğrudur? Mən bir yazı yazmışdım, deyəsən, iyun ayında. Bəzi o qədim mənbələr haqqında orada belə frazalar işlədilir ki, hələ ay olmayan dövrlü əyyamlarda, nə bilim, filan şey olanda hələ ay yox idi. Belə çıxır ki, dünyada hələ, yəni ayın olmadığı məqamlar da olub. Hətta ay belə çıxır ki, insanlar olanda, şuurlu insanlar olanda ay hətta o vaxtda yox imiş. Yəni, belə çıxır ki, cavan bir peyikdir. Bu barədə danışırlar. O vaxt Nauka i Religiya adlı bir jurnal var idi. Sovet dönəmində çıxırdı, populyar idi. Moskvada çıxırdı. Sonradan o eseri Sovet dağlarından sonra da çıxırdı. İndi oxucular oxuyurdu. Artıq bir qədər gizlinləri açıb deyirdilər. Məsələn, daha çox Sovet dönəmində ateist çərçivəsinə, rakusuna yanaşırdılar. Ondan sonra artıq din və digər məsələlər barədə doğru dürüst yazmağa başladılar. Orada da dedilər ki,
onu yerləşdiriblər, hələ ilk hardansa ya yat planetlər, ya yəni insan əli ilə yaradılıb deyirlər. Sonradan onu elə bir bucağa qoydular ki, günəşin şüası ona düşsün ki, gecələr heç olmasa az da olsa işıq versin. Gör onu güzgü effekti eləmək istəyiblər, kosmosda dayana bilməyib. Güzgü effekti olsa günəş kimi olardı. Yəni gecə məhz o ay elə bir yerə gəlməli idi ki, yəni burada heç vaxt qaranlıq olmasın, amma o atmosferdə dözə bilmədiyinə görə biz də gecələr mənfi 70-80 dərəcə soyuq olur, gündüzlər 50-60 belə bir sözlər deyirlər. Rəqəmdə səhv eləsəm üzülürsən. Yəni ən azı belə bir şey olur. Gündüz belə, gecə belə çox kəskin fərq. Gör o güzgülər tab gətirə bilməyib parıltı. Ona görə elə sönük qalır. Ancaq ayın o bir az ışığı düşür bizə. Yəni belə bir fikirlər var. Ay olmayan əyyamlar, bu əfsanələrdə də var. Deyəsən Astiaq əfsanəsi var, Avestadandır bizim əfsanədə. Orada səhv eləmirəmsə, orada da o barədə qeydlər var. Bir Coşğun Rəhimoğlu adlı bir gənc yazır ki, 1992-ci il təvəllüdəm, 28 yaşım var. Dünyaya gözüm açandan Qarabağ problemi davam edir. Nə vaxta qədər axı? Bax, bu boyda şeyin içində bu mənə daha çox təsir elədi. Yəni, müharibə qədər müharibə ilə yaşıtsınız, müharibə ilə bərabərsiniz. İnşallah deyək, gözünüzü yummamışdan nəinki Qarabağ, bütün Azərbaycanı, böyük Azərbaycanı, hətta Turanı da görəcəksiniz inşallah. Bu sualın cavabı yoxdur. Nə vaxta qədər, nə vaxt vətəni sevən idarəçilər olacaq, nə vaxt xalqı birləşdirməyə qorxmadan çalışan insanlar olacaq. Doğrudan da bizim əsas bu dəqiqə çatışmayan amil bizdə lider çatışmazlığıdır, əsl lider. Liderimiz olmadıqca belə davam edəcək, amma xalq hərəkətdə olanda, xalq doğrudan da o enerjini yaradanda, vəhdəti birliyi yaradanda lider öz-özünə çıxır ortaya. Tarix boyu, baxın, heç bir lider elə-belə boş yerdən gəlməyib. İnsanlar sanki ona bir zəmin yaranır, lider özü çıxacaq ortaya. İlhamə Namazova hər dəfə yazır ki, bizim axırımız necə olacaq? Biz axırı fikirləşməyək, biz bu günü bir də sabahı fikirləşək ki, nə etməliyik? Biz axırımızı, o aqibətimizi Allah təyin edir. Biraz o sualın özü biraz məntiqli çıxmır, axırımız. Axırımız o dünyada, o dünyanda biz təyin eləmirik. Aktiv oxucularımızdan, dinləyicilərimizdən Adəm Bakuvi yazır. Salam Səbu bəy, fəaliyyətinizdə uğurlar. Ölkəmizdə yaşamaq və yaratmaq eşqi olan insanlara səslənib ayrıca bir çıxış gözləyirəm sizdən. Əhalinin mariflənməsində irəli getməyə dəstək olun. Bir çox çıxışlarınızda buna çalışırsınız, bilirəm. Düşünürəm ki, ayda bir dəfə xüsusi bir verilişə ehtiyac var. Sizin hadisələrə və insanlara olan münasibətiniz buna imkan verir. Yalan və böhtanla əhatə olunmuş insanlara dəstəyiniz ən vacib amildir. İnanıram ki, bu sizin üçün çətinlik yaratmayacaq. Valla elə siz desəz də deməsəz də bunu eləyirik. Yəni, bizim həmişə deyirəm, siz vətən harayı bir də Qarabağadı playlistimiz var. O videolar səhifəyə girəndə orada məhz o barədə bəlkə 100-ə qədər videolarımız var. Qəzet çıxardanda o barədə yazırdım. Arada Cumhuriyyət qəzetində Cəbhə info saytı var. Orada bax belə köşə yazılarda yazıram. Burada indi danışıram. Danışanda qüsurlar çox olur. Cümlələr yerində oturmur, fikir dağılır. Amma orada adam oturub yazanda bir öz yazdığı dəstxatda baxıb düzəldir. Bax, orada qeyd eləmişəm. İmkan olsa onlara da baxın, amma yenə də o yoldayıq zaten. Lala Otarut adlı bir xanım yazır ki, Azərbaycan daxilində birlik yoxdur. Necə deyərlər, ağacı qud içindən yeyər. Bu da səhvdir. Azərbaycan daxilində birlik var. Sadəcə o birliyi birləşdirən zəncirlər hərisi bir tərəfdə də onu da özümüz tapmalıyıq. Deyir, həmən bu qurtlar məhv olacaq. Müharibə olsa, yəni qurtlar məhv eləməyə çalışırıq. Çalışsaq əlbəttə ki, öz-özünə qurt məhv olmur. Məhv olsa da yerinə ondan da yırtıcılar gəlir.
Müharibə olsa bizim rayonda olan əhalinin hamısını köçürməlidirlər deyilənə görə. Kürdəmir də köçürülməlidir. Biz torpaqlarımızı almağa gedirik. Kürdəmirlə Qarabağ arasında məsafə 130 kilometr var. Mən fikirləşəndə ürəyim dözmür. Bu necə olacaq? Sizə təşəkkür edirəm. Kürdəmir də niyə köçürülməli? Ümumiyyətlə, müharibə şəraitində dünyada belə qəbul olunur ki, o savaş gözlənilən məkanda insanlar evakuasiya olunmalıdır, uzaqlaşdırılmalıdır. Bunun başqa bir çarəsi yoxdur. Ona görə burada bir qeyri-adi bir şey yoxdur. Yəni, sıravi insanlara, mülki insanlara zərər dəyməməyi üçün uzaqlaşırlar. Deyəsən, vaxtımız yenə də başa çatdı, 50 dəqiqəni keçdik. Bir də Nailə Məmmədova adlı bir xanım çox uzun və dəhşətli bir faktla bağlı məktub yazıb, yəni üzrlü sayısı gələn dəfəyə saxlayarıq. Gələn həftən birinci günü yenə də sizin görüşünüzə gələcəm. Keçən dəfə bundan əvvəlki çıxışımda bəziləri fikir rəzüldü ki, niyə bəyənmirsiniz, niyə çox baxmırsınız. Bizi düşmən tərəf o, məndə ancaq o adminlərdə, YouTube-un sahiblərinə görünən orada rəqəmlər var. Hətta kim bəyənib, kim yeni dostluğa təqib eləyən, abunə olan insanların adları da yazılır. Bir də var hücumçular. Təkcə 67 hücum bundan əvvəlki videomuza gəldi. Onun 30 neçəsi Azərbaycandan idi, qalanı xaricdən. Belələrini susturmaq üçün, belələrinin bizim kanalımıza zərər vurmaması üçün gərək siz də aktiv olasınız, təbliğ edəsiniz. Bəyənməsəz də, xoşunuza gəlməsə də hər halda deməli burada nələrsə düşmən tərəf bilir, içimizdəki rus başlar, erməni pərəstlər, yaxud da nə bilim, milli birliyimiz istəməyənlər, mənəviyyatdan uzaq insanlar, hücumlar davam elətdirirlər. Təbii ki, kanal bağlansın, mən təmkinli adamım. Təzədən sıfırdan başlayacağım. O yoldur. Bəlkə də haradasa bir başqa bir kanalda bir saatlik efir alıb orada danışacağım. Mənim üçün əhəmiyyəti yoxdur. Amma əziyyətlə görün, 2 ilə 100 mini keçmişik, 100 min insan diqqətində isə demək ki, nələrsə var burada. Çalışırıq həyatımızın bütün sahələrindən sizlərə danışaq. İndi iş yerimiz də açılındı, inşallah daha hər tərəfli müsahibələr olacaq, başqa verilişlər olacaq. Hər dəfə anons verirəm, bu karantin düşür ortaya alınmır. Yəni, gənclər var ki, yeni rubrikalarla, hamını maraqlandıran tariximizdən, qeyri-adi məsələlərdən rubrikalar könüllü olaraq gəlib bizim kanalda açmaq, çıxış eləmək istəyirlər. Amma iş yeri bağlı, texnik təchizatımız məhdud, o baxımdan hələ ki bir şey eləyə bilmir. Heç olmasa iş açılsa orada bunları eləyərik. Evdə oturub çıxış eləmək o effekti vermir. Ona görə də təbliğ edin, abunə olun. İnşallah birinci gün görüşərik. 1-3-5-ci günlər çalışacağım. Yəni mövzular uyğun olaraq, gündəm uyğun olaraq, suallarınıza uyğun olaraq cavab verin. Bax, elə bu videonun altından nə sualınız olsa ora yazın. Gündəlik büslərə birdən yazılar, ora fikir verə bilmirəm. Hər mövzunun özünə uyğun suallar yazın. Bax, bunun altında nə sual yazsınız, hamısını qeyd edib həftənin birinci günü sizlərə danışacaq. Nə deyim, sağ olun, salamat qalın, bizi unutmayın, biz zaten sizi unutmuruq.